Salam dostlar, 3 növ test tipinə baxırıq. Faktoriala aid, permutasiyaya aid və kombinzona aid. Başlayaq birincisindən. Deməli, burada sadəcə faktorial görürük. Bu tipli misalları həll edəndə həmişə ortaq vurğu mötərizə xaricində çıxarmağa çalışın. Burada da 6 faktorial sürətdə ortaq vurğu kimi çıxara bilirik. 6 faktorial içəridə nə qalır? 8, yəni 8-dən nə qalır bizə? 7 vur 8 qalır, düzdürmü? 6-dan nə qalır? Heç nə, 1 qalır, yəni. Bölünsün. Aşağıda 5 faktorial ortaq vurğu kimi çıxarırıq. 5 faktorial. İçəridə nə qalır? 6 qalır. Üstə gəlinsin. Yəni burdan 6 qalır. Burdan isə 5 qalır. Üstə gəl 5. Bərabərdir. 6 faktorialla əslində heç yazmadan ixtisar eləyək. Burdaca 6 faktorialla 5 faktorial ixtisar gedir. Burada sadəcə 6 qalır. 6 vuraq. 7 vur 8 56 eləyir. 56-dan da 1 çıxanda 55. 6 üstə gəlinsin 5 eləyir 11. 55 ilə 11 ixtisar gedir. Burada 5 qalır. 6 vur 5 cavab 30 eləyir. Cavab 30. Keçdik ikinci növ suala. Burada həm permutasiya var, həm faktorial var, həm də kombinzon var. Baxaq 6 faktorial. 6 faktorialı uşaqlar onsuz da hesablayacağım deyə necə yazıram? Bildiyiniz hara kimi bilirsiniz? Məsələn 4-ə kimi bilirsinizmi? 4 faktorialın məsələn 24 olduğunu bilirik də, düzdürmü? Hara kimi bilirsinizsə ora kimi yazın. Məsələn 24 vuraq 5 vuraq 6. Düzdürmü? Bura qədər bilirsiniz. Eyb yoxdur. 24-ü yazın. Yəni faktorialdan hesablamada qurtulmağa çalışın. 4 permutasiya 4-dən 4 elə 4 faktorial deməkdir uşaqlar. Üstə gəl 4 faktorial. 4-dən 2. 4-dən 2 nə deməkdir uşaqlar? 4 faktorial bölünsün. 4 minus 2 faktorial. Düzdür. Qoyun düstur kimi yazım. Yadınıza düşsün. Permutasiyada məxrəcdə nə olur? 4 minus 2 olur. Bir deyilə. Aha, bunu uzatmağa çalışdım. Üstə gəlsin. Kombinzonda nə olur uşaqlar? Kombinzon 5-dən 2. 5 faktorial. Yenə permutasiyada olduğu kimi 5 minus 2 faktorial və 2 faktorialın özü də. 2 faktorial. Bərabərdir. İndi hesablaya bildiklərimizi hesablayırıq. Bu 24 vuraq 30 eləyir. Düzdür. 24 vur 30. Üstə gəlsin. 4 faktorial. Yenə 24 eləyir. Üstə gəlsin, 4 faktorial bölünsün, 2 faktorial eləyir bu. Bu da 3 vur 4 deməkdir. 3 vur 4. Üstə gəlsin, 5 faktorialdan 3 faktorial gedir. Düzdür mü? Bu 3 faktorial gedir. Burada nə qalır uşaqlar? 4 vur 5. Bu 4 ilə də 2 ixtisar gedir. Burada 2 qalır. 2 vur 5 yəni. Yəni buradan qalan nəticə 10-dur bizə. İstəyirsiniz, özünüz daha dəqiq hesablaya bilərsiniz. Bərabərdir. Uşaqlar, deməli 24. Buradan elə bir ki, 24-ü ortaq vuruq kimi də çıxara bilərsiniz. Eyb yoxdur, belə də eləyə bilərsiniz. 24-ü 30-a vurub, üstünə 24 də gələ bilərsiniz. Fərq yoxdur, nəticədə yenə də 744 eləyəcək. Özünüz hesablayarsınız, 744. Üstə gəlinsin, 22, bunlar nəticəsi 22 eləyir də. Düzdür, 744-ün də üstə 22 gələndə 766 eləyir cavabımız, 766. Yəni, belə suallardan bal itirməyin, adi hesablamadır. Bir dənə permutasiya kombinzon düsturunu əzbərləyin, vəsio. Permutasiya düsturun bildiyisə, kombinzon düsturu da, yəni, sadəcə bu 2 faktorial, yəni o indeksində olan 2-ndə vuracaqsınız, vəsio. Keçdik 3-cü növ suala. Ha, deməli, bu sualda da bilmənizi istədiyim şey 0 faktorialın 1 olduğudur. Vəssalam, qalanlar hamısı yenə düsturdur. Deməli, yuxarıda nə yazırıq? 9 faktorial bölünsün. 9 minus 2, birbaşa yazıram uşaqları, 7 faktorial vuraq 2 faktorial. Baxın, burası permutasiyadır, düşünün. Yəni, permutasiyanın düsturunu bilirsiniz. Bir dənə də kombinzon bu 2 faktorialla fərqlənir. Yaxşı, baxın, bu 2 faktorial. Çıxaq, 4 faktorial. Bu əslində yazmaq ehtiyacı yox, nəyisə yazaq. 4 faktorial bölünsün, 3 faktorial. Yəni, bu uşaqlar belə olanda, yəni SN-dən 1-in düsturu bərabərdir elə N-ə. Başa düşdünüz, elə N-in özünə. Yəni, biz bunun yerinə sadəcə 4 yaza bilərik. Yəni, bu düsturdur. Düsturları da təkrarlayın. Və məxrəcdə nə olur uşaqlar? 1, yəni 0 faktorial 1. Üstə gəl. Nə? 1. Yəni bu 1.
Üste gel 2 faktöriyel 2 eliyir. 3 faktöriyel 6 eliyir. 4 faktöriyel da 24 eliyir. Hiç olmamış 4 faktöriyel kimi ezber bilin. 5 faktöriyel da bir söz olar. Yani 120 eliyir. Neyse. Yani de hiç olmamış 4 faktöriyel kimi ezber bilin. Ha, indi nə oldu uşaqlar? 9 faktoriyalına 7 faktoriyal ixtisar getdi. Burada 8 vur 9 qaldı. 8 vur 9-dan da 8 ilə 2 ixtisar gedir. Burada 4 vur 9 36 qaldı. Düzdür? 36. Və buradan da onsuz da 4 faktoriyalına 3 faktoriyal ixtisar gedəndə sadəcə 4 qalır. Düsturla da yenə 4 qalır. Və məxrəcdə bu eləyir 4. Bu da eləyir 6, yəni 34. 34, yəni 34-də 32. Bunlar da 2-yə ixtisar gedəndə 16, 17. Cavab 17-də 16. Deməli, 3 növ hesablayın tipli faktorial, permütasiya və kombinzon suallarına baxdıq. Düşmə ehtimalı var, bal itirməyin. Belə, hər birinizə uğurlar. Bugün vektorların izahını, video izahını yükləyəcəm. Kanala abunə olmağı unutmayın, rəy yazmağı unutmayın, bəyənməyi unutmayın. Bəyənmək və rəy yazmaq uşaqlar kanalın daha çox insana çatması üçün, videoların daha çox insana önərilməsi üçün vacibdir. Bizim üçün vacibdir, yəni. Sizin də vaxtınız varsa, yazsa sevinərəm. Sağ olun, bu qədər.